Hər il Azərbaycanda keçirilən Nar Bayramı, ənənəvi Nar Festivalı və mədəniyyəti, eləcə də Azərbaycanın miniatür sənəti UNESCO-nun bəşəriyyətin qeyri-maddi mədəni irsi üzrə reprezentativ siyahısına daxil edilib. Nar Bayramı və ənənəsinin UNESCO-ya təqdim olunması Azərbaycanın qədim ənənələrinin, qədim sivilizasiyanın bir hissəsi olması və qədim bir mədəniyyət daşıyıcısı olmasını bir daha təsdiqləmiş olur. Növbəti illərdə Nar Festivalı keçirildikcə müxtəlif icmalar və təşkilatlar, bunu istehsalçılar, bu ənənəni daşıyanlar, ənənəni yaşayan ailələr, insanlar və s. bunların hamısının birlikdə bunlar bu sənədin və ya bu prosesin tərəfdaşları sayılır. Bu prosesdə bu standartları, UNESCO standartlarını və belə deyək, dəyərlərini nəzərə almalı olacaqlar. Təbii ki, biz də bu prosesdə həmin insanlara və həmin təşkilatlara öz dəstəyimizi göstərəcəyik. Eyni zamanda bunun brendləşməsi üçün bu önəmli rol oynayacaq. Artıq nar həm məhsul kimi beynəlxalq səviyyədə brendləşir, artıq UNESCO səviyyəsində qəbul olunmuş bir belə deyək, ənənəni daşıyan bir məhsul sayılır. Eyni zamanda bu icmalar arasında və təşkilatlar arasında əlaqələndirməni gücləndirəcək. Qeyd edək ki, yaxın və orta şərq xalqları incəsənətinin maraqlı və zəngin hissəsini təşkil edən Azərbaycan miniatür sənəti ilə bağlı qərar qəbul edilən zaman ermənilər qərara etiraz edərək UNESCO-ya məktub ünvanlayıblar. Bu etiraz məktubunda Azərbaycan miniatür sənəti nominasiya sənədində Azərbaycanın bütün bölgələrini, xüsusilə də Qarabağ bölgəsi miniatür sənətini qeyd etmişdir. Və Ermənistan tərəfinin etirazları həmişə olduğu kimi təxribat xarakterli və saxta iddialara əsaslanır ki, Qarabağ ərazisində olan miniatür sənəti xristiyan irsinə etifa edir. Bunun Azərbaycanla bir bağlılığı yoxdur və s. belə bir absurd iddialar. Təbii ki, Azərbaycan dövləti onlara layiqli cavabı verib və qeyd olunub ki, bu təxribat xarakterli fikirlər Azərbaycanın ərazi bütövlüyünə və suveren hüquqlarına zidd adımlardır. Beynəlxalq hüququn prinsiplərinə və eyni zamanda konvensiyanın ruhuna tamamilə ziddir. Miniatür sənəti UNESCO-nun qeyri-maddi irsi elan edilməsi tək Azərbaycan üçün yox. Ümumiyyətlə, bu çox millətli mədəni irs nümunəsi kimi qəbul olunub. Azərbaycan, Türkiyə, Özbəkistan və İran. Bu da ondan xəbər verir ki, Azərbaycan mədəniyyəti, mədəniyyətlər arası dialoq, bir növ paylaşılan bir mədəniyyət kimi qəbul edir və bu regionun ənənələrini bu regionda yaşayan insanlarla, xalqlarla bölüşür. Qeyd edək ki, Azərbaycan Respublikasının birinci vitse-prezidenti, UNESCO və ISESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın dəstəyi ilə UNESCO ilə əməkdaşlığın genişləndirilməsi, mədəni irsimizin qorunması və dünya miqyasında təbliğində mühüm işlər görülür.